Ölkənin iqtisadi fəal əhalisi 17.500 nəfərdir və onun 80% yerli işçilərdən təşkil olunur. İmmiqrantların 80% isə işlə təmin olunmuşdursa, ölkədəki bütün immiqrantların sayını hesablayın. Demək, ilk növbədə gördüyümüz kimi fəal əhali, yəni işləyən əhali cəmi 17.500 nəfərdir. Demək, bunun 80% əgər yerli işçilərdirsə, demək, yerdə qalan 20% immiqrantlarındır. Demək, ilk növbədə biz bu immiqrantların sayını tapmağa çalışaq. Demək, 17.500 nəfər işçini biz 100% kimi götürsək və avtomatik biz burada bunun 20%-ni tapmağa çalışaq və tapacağımız cavab 3500 nəfər olacaq. Demək ki, ölkədə işləyənlərin 3500-ü immiqrantlardır. Amma bizdən şərtdə deyir ki, immiqrantların, yəni işləyən immiqrantların 80% işlə təmin olunub. Amma ölkədəki bütün immiqrantları tapmaqsızsa, demək biz 100%-ni tapmalıyıq. Demək 3500 nəfər immiqrant əgər bu işləyənlər, yəni 80%-ni təşkil edirsə bu immiqrantların, avtomatik biz bunun 100%-ni də müəyyənləşdirə bilərik deməkdir. Və burada bizim hesablayanda alacağımız cavab 4375 nəfər olacaqdır. Demək ki, bizim doğru bəndimiz 4375 nəfərdir.